işleri hakkında şey fikir vermeye çalışıyorum. Ümumiyyətlə, əsgəri yaxşıdır, pisdir, bizim ölkədə. Ümumiyyətlə, əsgəri çox gözəl bir şeydir. Prosto adam o formanın içində olanda bezir. Çünki hər gün qalxanda həmin forma, həmin insanlar, eyni hərəkətlər, eyni yeməklər, adam bezdirici olur. Ancaq ümumiyyətlə, mən əsgərlikdə olduğum vaxtın məzuniyyətə gələndə bir həftə öldü oldum, o bir həftəni mən darıxdım çalışacağım. İndi özünüzə ki, 5-6 ildir mən gəlmişəm əsgərlikdən, darıxıram. O formanı gəndə versirəm, mən gəndə gedərəm əsgər olaraq. Nəyə görə əsgər olmaq? Sırf rejiminə görə, yoxsa vaxtı nəsə başa düşəm? Ümumiyyətlə, rejiminə görə də hər bir şey orada düzdür, çətinlik olur. Yorucu olur, ancaq gələndən sonra görsən ki, o əmrlərə tabi, sonra insanın nəyəsə məcburiyyət olur da. Ancaq gəlirsən, o azadlıq olur, yoxsa onu kendi istəyirsən ki, o ləzzət edir. İnsan nə qədər azad olsa da, ümumiyyətlə, yəni əmr altında yaşamağa alışır, elə bir şey olur. Elə bir şeydən qaynaqlanır sonra? Yox, orada şəxsi əmrlər olmur deyə. Yəni, şəxsi əmrə görə yox. O qanunlara görə, o qanunlara özünə zərb edir. Olur ki, sən əsgərlik müddətində sən komandirin sana şəxsi keyfi üçün hansısa bir tapşırıq versin. Yox, bizim şəxsi mənim şəxsən komandirim əsgərini sevən insan olubdu. O, əsgərə görə özündən zabitləri nətər deyəməz, əsgərə görə zabitlər o acıqlanıqdır, əsgərə görə yəni zabitdən çox əsgərini çox istəyirdi, gizirdən çox əsgərini çox istəyirdi, əsgəri dəyişəb çox istəyirdi. Əsgər vaxtının gözəl keçməsin, hər şərait yaradırdı, əsgər yəni bezməsin, yorulmasın, yəni əsgəri, bəlkə də mənim əsgəri belə sevməmdə elə onun rolu olubdur. Yəni, əsgəriyi mən hələ də sevirəm. Yəni, əsgəriyi sevdirirdi. Əsgər olmağı o insan bizə sevdirirdi. Kəsən mənə. Və səncə belə oxumuş, fərqli xüsusiyyətləri olan, deyək ki, belə mühəndis də bir insan mühəndisdir. Bu insan nəsə ixtiralar eləyir. Ya İxtira eləmir, bu insan söz deyir, deyək ki, bunun bir sözündən 100 nəfər oturub durur. 100 nəfər desə ki, gəlin burada məsələn miting keçirdək, miting keçirir. 100 nəfər desə ki, gəlin bugün filan hərəkət eləyək. Şimdi, həmin 100 nəfər onun dediyini eşidir də. Belə bir insan hərbi xidmətdə getmək istəmir və getmir. Belə bir insan bir vətəndaş kimi. Sən nə tərd, yəni, münasibətin nədir? Sən nə tərd? Həm belə laf deyək ki, nəsəl, elm adamıdır və ya elm adamı deyək ki, dediyim kimi də arxasında 100 nəfəri ata bilək. Sən insanın hazırsa, sən belə götürək də, o getdiyi yolu bir insan götürək də, yəni bir adam götürək. Onun gələ insan forması alması üçün bütün orqanlar yerində olmalıdır. Tək ki, elə bir şey olur, məsələn, İnsanın hər bir yeri var, başı yoxdur. Elə bir insan onda tamam olur. Yəni, bu alim ola bilər, sözü keçən ola bilər, yəni, hörmətli insan ola bilər. Yəni, bunun həyatında əsgərlik də bir orqandır, belə götürək də. Yəni, tam olması üçün əsgərlik də mənim fikrimcə şərtdir. Ki, əgər bu sağlamdırsa, əgər bu normaldırsa, əsgərlik də çəkməlidir ki, o getdiyi yolda, həyatında, yəni, hansısa bir şey düşən, hər bir şeyi cavablandıra bilər, hər bir şeydə. Amma gəl əsgərlik mövzusunda söz düşəndə, elə ki, o duruxanda, yəni onun üçün o cəhb təxmin olacaqdır. Mən fikirləşəm ki, şəxsiyyətindən olsun, kim olur olsun, mütləq hər əsgərlik də lazımdır ki. Biz deyək ki, indi bir insan görür ki, başqa ölkələrdə keyif gəzif görür elik də indi. Baxır, deyir ki, filan ölkədə vəziyyət belə deyil, filan ölkədə məsələn, generalın da oğlu gəlir əsgərlik çəkir,
prezidentin oğlu əskəri çəkir, nə o da çəkir, da çəkir. Ancaq bizim ölkədə mən görməmişəm. İndi bu inanışı çəkmir. Mən bilmirəm, bizim ölkəmizdə general olur da əskər olur, olmur. Ancaq belə düzün desək, inanış var ki, olmur. Hamımız inanırıq ki, belə bir inanç gəlir ki, insanlara yox, bizdə olmaz. Məsəl üçün, hansısa generalın oğlu əskər getməz bu etmək. Bu da deyir ki, oğlar getmirlər, mənim de imkanım var, pulumu verirəm, mən də getmirəm, mağam qalışdı, təkcə. Ancaq belə də dalın anda 100 nəfəri sala bilirlər. Bunun sözünü eşidən 100 nəfər var. Bəs belə adamlar, yəni sənin inancın nədir, sən həmin adamın arxasından gedərsəmi, sənin nəfəri onu hörmət eləyirsəmi, səncə hörmətə layiqdimi, və yaxud sən neytralsəmi, belə bir şey, o onun həyatımı deyirsən. Yəni ki, belə bir insanın səni gələcəkdə sən adına qərarlar verməsi nəfər baxırsan. Hə, valla, əgər elə fikirləşirsə ki, xarici dövlətdə, hər hansısa bir dövlətdə hər şey yaxşı gedir, hər şey rahatdır, hamı eyni hüquqludur. İndi, öyün xoşdan gələr gəlsin, həmin ölkədə yaşasın. Mən, indi bu mənim şəxsi fikrimdir. Əgər bizdə də belədirsə, həmin adamın mən desəm ki, gəl qalxaq, məsəlində, o nazirin balasına, kimin balasına qarşı çıxaq, biz də sözümüzü deyək. İnanmıram ki, yəni həmin o deyir, camatın orada deyir, burada deyir. Desəm ki, gəl səsimizi eşitdirərək üçün dünyaya çatdıraq. Yəni, inanmıram ki, deyə bilsin. Mənə necə qorxar, nədənsə çəkinər. Bəs qorxmasa, deyir də sözünü də deyir hər yerdə. Hətta buna görə onu tuturlardı, deyək ki. Yaxşısı burada əsgəri keçsin, sonra desin. Deyil, onda mənə gəlir yəni, daha sonra. Əsgəri sana görə önəmli kriteriyadır. Hə, mənim üçün çox önəmli. Şimdi sen bildiğim kadarıyla xaricdə oxumusan. Bəli, bəli, bəli. Gəlmisən indi. Bəli, bəli, bəli. Yani sualım budur da indi. Ölkəmizdə yaşamaq fikrim varmı? Ölkəmizdə yaşamaq fikrim var. Yani qayıdıb burada işi, həyatı, hər şeyi burada qurmaq istəyirsən də. Bu görməcə görsən. Yani bura siz görsən mən əslində də. Qaranlıq yol, nə işığa doğru gedirik artıq. Nəysə. Bəs orduya münasibətin necədir? Hərbi xidmətə getmək fikrim var. Hərbi xidmətə getmək fikrim var, əlbəttə. Hərbi xidmətə getmədən işə düzələnmirsən də onun üçün. Yaxşı bir işədən, dövlət işindən nəzər tutur. Bizdə kişi kimi deyirəm, fikrim var amma getməyəcəm. Hə, amma getməyəcəm. Bəs niyə? Yəni ki, bunu ölkənə bilərəm. Zarafat soruşam. Nəsə sənə karyera mane olur, vabşi. Xidmətin yararsız olduğunu fikirləşirsən, mənasız. Xidmətin yararsız olduğunu da fikirləşirəm. Xidmət yararlı bir şeydir. Amma ki, çox vaxt itirmişəm. Bir ildə əskərlikdə, bir il yarım nə isə, bir ildə əskərlikdə itirməyə fikrim yoxdur. O baxımdan gedməməyi düşünürəm ki, çox vaxtım itirməsin. Bir həyatdır, evlənmək var. Yəni ki, öz həyatı. Qabağda gedən manusun 3 uşaq atasıdır. Aha, sən də istəyirsən ki, artıq şəxsi həyatlı bəli, bəli. Şey eləyəsən. Və vaxt itirmədən. Aha. Bəs indi sən gedmirsən, amma bəs başqa gedənlər də var da. Aha. Sən bu həyatı quran vaxtı, bu vaxtı itirən vaxtı, deyirsən vaxt itirmişəm. Aha. Vaxtı itirən vaxtı, o qoqaşlar gediblər, səni qoruyublar, səni də ailəvi qoruyublar. Nə bilim, sən daha rahat olasan deyə. Nə bilim, ən azından orada biri dursun deyə. Orada bir nəfər durmalıdır da nəticədə. Hər nə qədər desək də ki, ala böyük dövlətlər müharibə eləməsə zat, orada mütləq biri durmalıdır, sən yerdə durmalıdır. Məsələn, bu karyeravı qurana qədər, orada duran oğullar oldu indi. Bu da ki, növbə ilə olan bir şeydir. Anyways. Yəni ki, növbə gəlib indi sənə çatanda, sən deyirsən ki, mən vaxt istəyirmişəm, indi mən nökü gedim, evlənim, nəmin ailə, uşaq zat qurum. Nə bəs bu, bunlara indi... İndi sən onların elə bir şey ziyan eləmiş olmursan, yəni öz növbəvi burada xas etsən də, yəni bir ədalətsizlik olmurmu sən də? Belə deyirsən də, sən sadə düşünürsən ki, vətənə xidmət orada dayanmaqdan asılıdır. Mən vətənə xidmət demədim ki, vətəndaşa xidmət deyirəm. Hə, vətəndaşa xidmət. Oradakı qaqaş duranda... Orada duran, durmaqdan asılıdır. Mən belə düşünmürəm şəxsən. Yox, mən vətənə demirəm, mən vətəndaşa deyirəm. Vətəndaşa xidmət orada durmaqdan asılıdır, deyirsən ki, həm... Bəli, orada canını qoyub ki, sən alim olasan. Mən də alimliyimlə onun həyatını qurtarmağa çalışacaq, oradakı adamı.
Yani başka faydam toxunacaq. Yani neyini deyirsən ki, nəsə bir şey eləyəcəksən, ixtira eləyəcəksən ki, bundan sonra orada əsgərlər durmasın, robotlar dursun, belə bir şey. Eləcək qədər kapasitem olmadığını qəbul edirəm, amma başqa şeylərlə xidmət eləmək şansım olduğunu düşünürəm. Məsələn, nəsə günlük proqram istəyirsə, nəsə proqram yazmaq, zat, belə bir şeylərlə oradakılara xidmət eləyə biləcəyimi düşünürəm. Bəlkə orada bir proqram yazdım, ondan işlər rahatladı.